Salam. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli abituriyentlər. Bu günlərin proqramımızda yeni daxil edilən abituriyentlərin proqramına, həmçinin MİQ proqramında olan mövzulardan biri Abdullah Şahiqin Ana Bacı hekayəsinin təhlil və təhlilinə baxacağıq. Əvvəlcədən qeyd etdim ki, burada hekayəni uzun uzadı oxumağa bir ehtiyac duymuram, çünki əsəri siz oxuyun, gəlin biz onu birlikdə təhlil edək. Əsərin müəllifi Abdullah Şaiqdir və biz oxuyarkən bu hekayənin müəyyən qədər uşaq ədəbiyyatına aid edə bilərik. Ümumiyyəcə bilirik ki, Abdullah Şaiqin uşaq ədəbiyyatında yazılmış xeyl sayda hekayələri var və uşaq ədəbiyatının Abdullah Şaiq əsrarəngiz müəlliflərindən, qəhrəmanlarından biridir yazçılarından biridir. Hekayəni oxudunuz. Çox qısa bir hekayə idi, maraqlı, amma çox maraqlı bir hekayə idi. Hekayədə biz əvəcə gəlin qeyd edək ki, əsərin janrıdır. Əsər hekayə janrında yazılıb. Çünki bizdən sualda düşür bu. Əsərin janrı hekayə janrında yazılıb. Bəs hansı ədəbi növdə yazılıb? Epik növdə. Çünki biz bilirik ki, hekayə epik növə aiddir. Və epik növdə hansı üsuldan istifadə edirik? Təkliyədən istifadə edirik. Ona görə də qeyd edəcəyik ki, burada təkliyədən istifadə edilmişdir. A, bir çək dəqiqə. Aha təkkədən istifadə edilmişdi. Ona görə də bunu burada özümüz üçün qeyd edəcək. Bəs gəl hekayəni oxuduq. Hekayədə Vahid sujet xətti var idi mə? Bəli, hekayədə vahid sujet xətti var idi. Bir yaşlı qadının gənc oğlanın yanına gəlməsi, məktub ox yazdırmaq istəməsiylə, oxumaq istəməsiylə və sonunda onun yanına gəlməsiylə başa çatır. İndi danışacağıq bunlar haqqında. Ümumi cəssərin qəhrəmanı kimi idi. Əsərin qəhrəmanı Ana Bacı adlı yaşlı bir qadın idi. Amma müəllif bu obrazı əksilətdirmək istəyəndə nəyi göstərmək istəyib? Əslində istismar dünyasının səfaletini ünsunlu çətinliyini bütün varlığı ilə yaşayan bir obraz yaradıb müəllif, yəni Alabacı bu çətinliyi, bu ağrı, acını bütün varlığı ilə yaşayan bir obrazdır. Və biz əslində bu mövzunu qadın azadlığı mövzunu yazan bir portret hikayə kimi də saya bilərik. Əsərin qəhrəmanı kim idi? Yaşlı qadın olan Alabacı idi. Alabacını hekayə necə başlayır? Hekayə belə başlayır ki, bir qadın bir oğlan idi, məşğələdən geri dönürdü. Daha sonra 1.6 yaşlarında qadın çarşab altında idi, əlini uzadır və kağızı deyir ki, oxu. Ancaq orada deyir elə yazılmışdı ki, gözlərim bütün e, yəni baxdım, təsirləndim, yəni oxuya bilmədi e, və sonra e, bundan sonra bir çədə göz istəyirəm uşaqlar. Hə. E, deməli, hə, bundan sonra uşaq o ondan soruşur ki, ay nə? Bəs atababa kimdir? Atababa da bilir ki, onun oğludur. E, deyir, bu kimə çatacaq? Sən onu oxu. Deyir, o barədə bir şey yazılmır. Qadın nəsebləşir ki, bir həftədir mən bunu yazdırmaq istəyirəm, amma hələ heç kimə heç nə eləyə bilməmişəm. Heç hələ o onu yollayır, bu bunu yollayır. Deyir ki, axır nənədən soruşur ki, nənə bəs bunu kimin çöl verir? Sonda deyir ki, mən qulluğa verəm. Oğlun vağzalda eşitdi, nə eşitdi bilmir. Yəni biz burdan əslində işdə bu oxumamasından da. Əslində biz nəyi bilirik? Cahilliyini görürük. Yazınıza gəlirsə Süyün Cavidin Ana Mənzum Fəciəəsində də ə, biz orada Səlmə ananın ə, oğlundan gələn, Qampoladan gələn məktubu oxuması üçün başqa birisinin yanına gedir və məktubu oxutdurur. Burda da eyni cahil qadın obrazlarını görürsüzsə, fikir verisizsə hadisələrin dövrünə, hadisələrin mövzularına. Əslində Abdullah Şaiq ana obrazı timsal bu ana bacı obrazının timsalında həmin dövr olan cahil qadın obrazını yaratmışdır. Niyə cahil deyirik? Qınayırıq mı? Müəllif onu qınayır? Xeyr, nə müəllif qınayır, nə biz qınayırıq. Ona görə ki Aha, ona görə ki onlar da istəməzdik ki belə cahil olsunlar. Ancaq o dövrdə təhsilin vəziyyəti, insanların çaresizliyi, oxuyan insanların çox az sayıldığını görürük ki, müəllif də bunu bizə göstərmək istəyib. Ağır, ondan sonra e, qadınla danışır, e, əyləşir, e, evində otur. Bir gün gənc oğlu evə gələndə görür ki, nənə onturub evdədir və e, ya, həmin bu qadın e, biraz keçmişinlə, biraz gəncliyinlə başlayır danışmağa. Sonra həm də deyir ki, nənədən sonra ki, nənə mən səni tapşırmışdım ki, öyrən gör hardadır, hara yazmış oluyuq. Sən yaz ki, Nachanika oğluma kağıd versin, belə deyir. Amma nə kağıdı bilmirik. Yəni biz əsəri hələ ortaya qədər oxuyuruq, hələ də bilmirik ki, bu kağıd Nachanika niyə görə yazılır. Sonra axır bir günləri qadını evinə gedəndə, qadınla evinə gedir. Razı salır onu ki, gəl gedək evə ə məsənin oğlundan soruşur ki, bu kağız haraya yazılmalıdır və o evə daxil olanda xəstə yatağında uzanmış oğlu, yəni ata babanı görür. Görür ki, çox ağır vəziyyətdədir. Evdə çox kasıb döşənmişdir. 4-5 şəlkədən ibarət idi. Bir yanda ananın cəh cəhrəsi dururdu, digər tərəfdən isə ata baba öz yatağında uzanmışdı və axır ki atababa izah edir ki bu kağız hara yazılmalıdır və məlum olur ki bu kağız xəstəliyə dair bir vəsiyyə alaraq ərizə ilə xidmət etdiyi idarəyə verir. Pul ərzaq almaq istəyirmiş. Yəni ana bu çətin vəziyyətdən necə qurtulacağını belə bir yolla da düşününlər ki belə ərzaq almasını müəyyənədən onlara kömək olsun. Axır ki bu məktubu yazırlar. O ailə razı qalır ondan və həmin qadın ona deyir ki, yaman gün görməyəsən oğlum, inşallah bir gün məndə xəcalətindən çıxarım. Bu hadisədən uzun bir müddət keçir və bu günlərin bir günü görür ki, ana bacı onların evinə gəlibdir ki, məsələn toxunmuşam, çorab e, verir, e, soyuqlar olub, deyir, bunu istifadə edərsən. O da deyir ki, mən soruşuram, nəçəyə satırsan? O deyir, mən onu satmamışam. Yəni mən bunu sənə gətirmişəm. Deyir, əslində istəyərdim ki, sənin üçün köynək toxuyum, ancaq deyir, iplərim qutarıb, sapım qurtarıb. Ona görə də kasıbçılığın üzü qarı olsun. Və sonda isə əsərin sonunda xoş niqbin sonluqla bitir əsər və əsərin sonunda o obrazın, həmin o gənc oğlanın keçirdiyi his və duyğuları görürük, hansı ki oğlan çox təəccüblənir ki, bu qadın necə yoxsul olsa da qalbi genişdir, ruhu ucadır, hansı ki bu cümlələr anabacının dilindən də səslənir və özü də etiraf eləyir bunu. Və oğlan həqiqətən təəccüblənir ki, onun çiyinlərində bu qədər ağır yük olduğu halda, bu qədər dizləri taqətsiz qaldığı halda necə onun ruhu, qalbi bu qədər toxunmamışdı ona. Yəni o qədər gözəl qalmışdı qalbi, ruhu və bu hisslər onun gənc oğlanın beynində düşünür, düşünür və ona müəyyən qədər təsir bağışdırır. Əslında müəllif başsərdə bizə həmin dövrün çətinliklərindən və cəhalətin insanda yarada biləcəyi fəsaddlardan, insanın sala biləcəyi çətin vəziyyətlərdən və həmçinin anabacı obrazının timsalında o səfialət içində yaşayan qadınların obrazını canlandırıb, ancaq onların ruhunun, qəlbinin genişliyini, səxavətini də göstərməyə çalışmışdır. Və dediyimiz kimi ə ana bac savatsız olsa da namuslu idi, səxavətli idi, öz köhnə dünyası var idi və o köhnə dünyasını heç nə pozmamışdı və burdan onun Deməli, insanlığı qorunub-saxlanılma saxlanılmışdı və biz sonradan o məktub məsələsində bilirik ki, onu idarəyə yazı göndərmək istəyir. Əslində qadın ona təkcə vaxt sualda soruşar ki, məsəl üçün qadına qadın ona tikicək çorab toxumas deyirdi. Xeyr, əslində çorab deyil, həm də istəyirdi ki, köynək toxusun, isti bir köynək ancaq yun çatmır. Və cavan oğlan da onun bu ruhunu, qəlbinin gözəlliyi qarşısında təəccüblənir, amma yaxşı mənada təəccüblənir və təsirlənir. Əsər dediyimiz kimi epik növdə hekayə janrında yazılıb, uşaq ədəbiyatının nümunəsidir. Maraq Xos, Şəhət xətti var. Müəllif səfahat içində yaşayan insanların namusunu, qeyrətini, cətidliklərini bizə ana bacı obrazının timsalına çatdırmışdır. Bu günlük izahımız bu qədər, çox kiçik, sadə bir hekayəyə aiddir. Ona görə də geniş şəkildə buna toxunmaq bir ehtiyac yoxdur. Növbəti video izahlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Fikirlərinizi rəy qismində yazsanız qeyd edəcəm və bir də oxuyacağam. Və bir də onu da qeyd etmək istəyirəm ki, bu mövzu abituriyent proqramına yeni düşmüş mövzudur. Əgər bunun davamını olmasını istəyirsinizsə, digər yeni mövzuların iz izahını dinləmək istəyirsinizsə, mütləq kanala abunə olmağı unutmayın və ə, bu test materialının PDF-ini mənim Telegram kanalından əldə edə bilərsiniz.